İyulun 9-u axşam saatlarından başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişikliyi müşahidə olunub. Bəzi bölgələrimizdə yağış leysan xarakterli olub, dağlıq ərazilərə isə dolu düşüb. 12 iyul axşam saatlarından etibarən ölkə ərazisində yenidən hava şəraitinin dəyişəcəyi gözlənilir. Bu haqda daha ətraflı real açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirdi. Onun sözlərinə görə qeyri-sabit hava şəraiti paytaxt və bölgələrimizdə ayın 15-nə dək davam edəcək. Belə hava şəraiti bugün gündüz saatlarına dək davam edəcək. Artıq gündüz saatlarında yağıntıların əksər rayonları tədricən kəsiləcəyi proqnozlaşdırılır. Və 11-i gün ərzində əksər rayonlarda yağıntılı hava şəraiti müşahidə olunsa da, lakin gecə və axşam bəzi dağlıq ərazilərdə isə qısa müddətli yağış yağacağı proqnozlaşdırılır. Lakin 12-si axşam yenidən ölkə ərazisində hava şəraitinin dəyişəcəyi gözlənilir. Belə ki, fasilələrlə yağış yağacaq. Bəzi bölgələrdə yağışın leysan xarakterli intensiv olacağı gözlənilir, dolu düşəcəyi ehtimal olunur. Paytaxtda da hava şəraiti artıq sabah ayın 11-i gün ərzində əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq, mülayim cənub-qərb küləyi əsəcək. 12-sində isə artıq cənub-qərb küləyi axşam saatlarında şimal-qərb küləyi əvəz olunacaq və 12-si axşamdan başlayaraq şimal-qərb küləyinin gücləniciyi gözlənilir. 13-ü eləcə 14-ündə paytaxtda ara bir gücünə şimal qərb küləyi əsəcək. Havanın temperaturu günorta saatlarında 28-33 dərəcə arasında dəyişəcək. Bölgələrimizdə də qeyd etdiyimiz kimi qeyri-sabit hava şəraiti 12-si axşamdan başlayaraq 14-ü axşama dək davam edəcək. Artıq 15-ində paytaxt eləcə bölgələrimizdə hava şəraiti nisbətən sabitləşəcəyi gözlənilir.